Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə bağımızın məhsullarından, yəni sırf müxtəlif növ qəvaldan çox ləzzətli qışlıq bağlamalar edəcəyəm. Hansı ki, bura həm bağlama olaraq duzlu qəvalı tutması, qəvalı kompotu və qəvalı döyməci olacaq və inandırım ki, sizi ən Əsasda ki, ən asan üsulla hazırlanan bu qışlıq bağlamalar sizi yormayacaq və qışda da çox ləzzətlə yeyib içə biləcəksiniz. İndi isə keçəy hazırlama qaydasına. Hazırlama qaydasından öncə bir şeyi qeyd etdim ki, belə deyim də, zəhmətə dəyər verirsinizsə, videonun aşağısındakı like düyməsini basmağı unutmayın ki, sizdən də başqa xanımlar bu videodan yararlana bilsin. Demə bu gördüyünüz ə, meyvələrin hamısını bağdan yığmışam. Necə yığmışam? Ə, bunların hamısını Instagram-ın story bölməsində demək olar ki hər gün paylaşıram. Instagram səhifəmdə video adlı bölmədə qeyd edəcəm. Keçid edib baxa bilərsiniz. Bu gördüyünüz qəvalı ə, özbək sortudur. Ə, çox şirin olur. Yəni bundan artıq yetişmir. Bəlkə olur. Bir damcı elə bir ki, bundan artıq bir damcı yetişəndə biraz yumuşalır, amma tam yumuşaq olmur. Yəni kompotluq deyil, sırf tutmalıqdır və döyməcilikdir. Çox ləzzətli bir alça növüdür, özbək sortudur. Bu il ilk dəfə idi ki, yığdıq. Hələ yəni, nübarlıqdır bu il və mən də istədim ki, bundan çox ləzzətli bir döymək hazırlayım. Yəni payız qəvalısı hələ yetişmədiyi üçün məs bundan hazırlayacam. İnşallah payız qəvalısında döyməcini sizinlə paylaşacağam. Bu qəvalı isə Angelina sortudur. Bu da ilk dəfə yəni bu illəri ə, məhsulunu götürdük. Ə, nübarlıqdır bu da. Bu isə sırf kompot üçün çox belə deyim də möhtəşəm bir növüdür qəvalının. Ə, qeyd etdim ki, çox sulu olur, yup yumuşaq olur. Yəni kompot üçün ideal bir qəhavədir. Bu isə yerli qəhavədir. Bu, bu kaldır hal-hazırda bu 2 bunun, bunun boyunda olar yetişdikdə, sulu olur. Bu sırf indi yığdım ki, tutmalıq hazırlayım. Demək, tutmaq, döymək üçün hə, bu zoğaldakı, həyətimizin zoğaldı. Bunu da sırf kalq qəhavə ilə bir yerdə tutmalıq, yəni yığmışam. İlk olaraq döyməci hazırlayacam. Bunun çünündə qəvalını əvvəlcə kisəyə ayırıram. Ondan sonra gördüyünüz kimi dilimlərə bölürəm. Tumunu çıxarıb atıram. Tumla döymək hazırlamaq olmaz. Çünki biz ayrılıqda döyməci qaynatdığımız üçün içərisində qıçqıra bilər. Tumonu yəni qıçqırda bilər. Yəni heç vaxt eləməmişəm. Ona görə də sizə də məsləhət görmürəm. Və gördüyünüz kimi tumunu ayırdıqdan sonra bütün qəvaları bu şəkildə dilimləri ayırıram. Qeyd etdim ki, istənilən növ bərk qəvaldan, yəni tam bərkdə yox bir damcı yumuşaq olan qəvaldan döymək hazırlaya bilərsiz. Yəni şərt deyil ki, məs gedib bu qəvaldan tapasız. Sadəcə olaraq mən məs həyətdə əlimin altında olandan hazırladım. Və dilimlərə ayırdıqdan sonra burada məndə 2 kilo yarım qəvalı var. 2 kilo yarım qəvalın da üzərinə hətta bir 5 diş sarımsağı gördüyünüz şəkildə doğrayıram. Sarımsağı doğradıqdan sonra ə, quru nanə əlavə edirəm. Quru nanəniz yoxdursa 1 xörək qaşığı yarım. Yoxdursa ə, reyhandan istifadə edə bilərsiz. Re təzə reyhana möhtəşəm olur. Və üzərinə ə, bir ə, belə demdim də xörək qaşığı şəkər tozu, bir çay qaşığının yarısı qədər duz əlavə edib qarışdırıram və qoyuram kənara ki qavalı biraz su salsın. Əgər qavalınız su salan, yəni də belə qavalı deyilsə, onda bir kədər hərsa bir 4 xörək qaşığı su əlavə edə bilərsiniz və kənarda saxlatdıram ki, həm dadlar qarışsın bir-birinə, həm də ki, biraz su salsın. Bu arada döyməcim biraz sulanana qədər mən qal gə, qavaldan tutma hazırlayacam. Bunun üçün də bankaları əvvəlcə sodalı su ilə tər təmizləyirəm. Ondan sonra Əm sarmsaq əlavə edirəm. Hər 800 qramlıq bankaya 2 diş sarmsaq kifayət edir. Sarımsağı nardıyacam, dəfnə yarpağı əlavə edəcəm və acı istiotu yarıbələcəm. Yəni bir az balaca-balaca hər bankaya əlavə edəcəm. Acı istiot vurmasazdı olar, amma vursaz daha ləzzətli olur. Qabalları da qeyd etdim ki, ə, yəni bunu mütləq şərtdir bu yumuşaq olmamaldı. Ümumiyyətlə alçadı, qəvaldı, zohaldı. Meyvələrin tutmasına hazırladığınız zaman çalışın bərk olsun. Çox bərk də yox, qal olmasın. Sadəcə bərk olsun. Yumşaq meyvə unsuz da qallıqca yumşalacaq və çon bağlamağa dəyməz. Açıb bərdən də qırdım bankalara əlavə etdim və ardınca qavallardım bir qədərini bankaya əlavə edirəm. Üzərindən zoğal əlavə edəcəm. Zoğalın üzərindən yenidən qavala əlavə eləyəcəm. Fərq eləməz bunu axırda da. Yəni yarı qavalı, yarı zoğaldı deyə bilərsiniz. Mənim kimi yəni belə də bankalar sadəcə olaraq gözəl görünsün deyə mən e, zoğalları tən ortadan əlavə elədim. Meyvələri pankaya yığdıqdan sonra hər pankaya bir dilim limon əlavə edirəm. Bu ə, belə deyim də zoğalın öz rəngini qoruyub saxlayacaq. Yəni ə, belə deyim də qavalnın suyunun yəni rəngi dəyişməyəcək, olduğu rəngdə də qalacaq. Və ardından hər pankaya bir çay qaşığı tuz əlavə edirəm. Ə, bir çay qaşığı şəkər tozu əlavə edəcəm. Şəkər tozunun əvəzinə 2 ədəd qənd də əlavə edə bilərsiniz. Daha sonra hər bankaya çay qaşığının yarısı qədər quru nanə əlavə edirəm və ardınca çaydanlıqdan qaynayır-qaynayır su əlavə edirəm. Mən elə bir kənarda bir qazan suyu qaynadıram, elə bir pıq qapıqla qaynayanda kətirib bankalara əlavə edirəm. Tayib bu, yəni tutmaları heç vaq qaynatmam. Yəni mən heç vaq tutma qaynatmıram. Ona görə də mənim hazırladığım tutmalar daha xırtxırt -xırt olur, yumşaq olmurlar. Suları da əlavə etdikdən sonra ən sonda 70%lıq uksusdan çay qaşığının yarısı qədər, yəni tən ortasını, yəni doldu kifayət edir hər bankaya ə, yarım çay qaşığı 70 faizlik uksus əlavə edirəm və daha sonra həmin, yəni bankaların ağzını yaxşıca bağlayıram, ə, axıdıb axıtmadığını suyunun yoxlayıram, ondan sonra üz aşağı çevirirəm, üzərinə dəsmalınla və ya da bir süfrə ilə bağlayıram, öz xodu ilə, yəni tam soyuyana qədər gözləyirəm. Alçılar soyuyana qədər mən artıq döyməci hazırlayacam dəyməc artıq belə deyim də qavalı yetərincə suyunun buraxıbdı. Suyu da qavalı niyə buraxıb? Çünki şəkər tozu ilə duz əlavə etmişik. Ona görə meyvə suyunu buraxıbdı. Və ə, ayrıca bankaları steril etmişəm sodalı su ilə. Daha sonra hər bankanı döyməciyə yaxşıca doldururam. Qeyd etdim ki, çalışın basabasan döyməci doldurun, çünki onsuz da qaynadıqdan sonra o aşağı enəcək, bankada yarımçıq görünəcək. Düzdür, o problem deyil, yəni o yarımçıq olması problem deyil. Amma yəni istəmirsiniz də bir də yarımçıq görsənsin, onda bol-bol doldurun. və meyvənin hamısını bankalara doldurdum. Ən sonda suyunu isə hər bankanın yəni arasında bölüşdürürəm. Ondan sonra ə, hər bankaya ə, belə dedim də yarım çay qaşığı da, yəni tam dolu olmamaq şəyəti ilə yarım çay qaşığı tuz əlavə edirəm bir xörək qaşığı, dolu olmamaq şərti ilə şəkər tozu əlavə edirəm və qazanın kəhrəsinə bir əskik cumayı yerləşdirirəm, üzərinə bankaları qoyuram, bankaların qapağını bağlayıram, ondan sonra qazana soyuq su əlavə edirəm. Çünki bankanın içərisindəki su meyvə soyuq olduğuna görə mütləq qazana da soyuq su əlavə olunmalıdı ki, bankalar çatdamasın, partlamasın, əziyyətiniz xədar olmasın. Və daha sonra ə, orta qodda qazın üzərində qoyuram bankalar qaynamağa. Bu arada qeyd edim ki, suyu bankanın başından bir barmaq aşağıı, yəni qapağa qədər su əlavə edirəm ki, bütöy, yəni yuxarıda olan döyməçiklərə də istilik dəysin. İlk öncə qoyuram ortaq qodda qaynamağa. Gördüz ki, qaynarə düşdü. Ondan sonra qodun bir az alırsız və 35-40 dəqiqə ərzində, 40 dəqiqə belə deyim də, 40 dəqiqə döyməcələri pıq qapıqla qaynadırsız. Daha sonra götürüb ağzını yaxşıca bağlayırsız, hava keçməmək şərtilə. Onu da istədiyin altında saxlayırsız ki, tam soyusun. Tam soyuduqdan sonra isə artıq Səhrin gün düşməyən qaranlıq yerdə saxlaya bilərsiz. Və ən sonda kompot hazırlayacam. Bu da yerli sort qəvalıdır. Bu çox ləzzətli bir qəvaldır. Yup yumuşaqdır, ətrlidir. Çox, çox ətrlidir. Mən mən yəni bu qədər ətrli bir qəvalı başqa bir yerdə yeməmişəm, hansı ki bizim həyətimizdə var. Və hər butulkaları yumuşam tər təmiz sodalı su ilə, hər butulkaya 8-9, baxır da, balacaça 10 ədəd qəvalı əlavə edirəm ən sizə ən asan və ən tez başa gələn və heç də qaynama üsulundan fərqlənməyən bir kompotun hazırlanmasını göstərəm hal-hazırda. Qavalları bankaya yığdıqdan sonra hər bankaya 200 millilik xrustal stəkandan 2 barmaq aşağı olmaq şərti ilə şəkər tozu, yəni bunu bir dəfəlik yadınızda saxlayın. Hər banka deyirəm, hər butulkaya Belədimdə iki barmaq aşağı stəkandan ki barmaq aşağı şəkər tozu əlavə edirəm və daha sonra pıq qapıqla qaynayan, qaynar su əlavə edirəm. Qapaqlarını yaxşıca bağlayıram. Üz aşağı çevirirəm. Hə, çevirməmişdən öncə butulqam əgər ə, yəni alt hissəsində şəkər qalıbsa mütləq butulqanı sirkləyin ki şəkər tam ərinsin. Ondan sonra üzü aşağı çevirirəm. Üzərini belədimdə isti bir ədizalla bağlayıram və tam butulqalar özü yani xodu ilə soyyana qədər o ədizalın içərisində qalır. Bu da harda bir gün çəkəcək. Elə bir sutka çəkəcək. Baxın, keçələ əzələnin altına qoymamışdan qabaq belə artıq meyvə öz rəngini çıxardıbdı. Çox ləzzətli olur. Çox asan, tez bazar bir, ə, yəni hazırlıq prosesidir ki, hansı ki nə ə, sizi bu şəkildə hazırlasız, incitməyəcək, nə də yorulmayacaqsınız. Və nəticədə mənim qışlıqlarım artıq, demək olar ki, hazırda hamısı soyuyubdu. Bircə sizə o döyməcin çıxartıb qapağını bağlama prosesini göstərə bilmədim. O, yəni silinibdi. Elə bilmişəm çəkmişəm, amma çəkməmişəm. Rəngi görürsüz, necə gözəldir. Mən indi sizə keçən il bağladığım qavalının bundan da balaca, yəni qal şəkildə bağladığını göstərəcəm ki, hələ də yup yumuşaq deyil. Çox gözəl şəkildə qalıbdı. Baxmayaraq ki, artıq ili keçibdi ki, mən bağlamışam. Kompotların rəngini də görürsüz. Yəni hələ 1 gün 24 saat olmağına baxmayaraq, meyvə artıq öz rəngini çıxardıbdı. Bu isə döyməçdir. Görürsüz, bankanın başından 2 barmaq aşağı, aşağı yəni olub. Heç bir problem yoxdur. Sizdə də belə ola bilər. Heç bir problem yoxdur. Çox gözəl qalır. Mən indi sizə il yarım da belə deyim də Demək olar ki 2 il bundan öncə hazırladığım döyməci göstərəcəm. Bu payız qhavalsından olan döyməci, baxın, heç ə, çox gözəl də qalıb, dadı da möhtəşəmdir. Suyu, baxın, necə şişirlidir. Bu görsünüz, çox gözəl qalır kebabların, balığın, ət yeməklərinin yanında çox gözəl bir, yəni gedir, yəni hər kəs çox bəyənəcək. Bu isə həmin baxın bu qhavalının bundan da elə bir indi mən hazırladığımdan elə bir keçən il iyun ayında hazırlamışdım, həmin qəvaldı. Baxın, alça sortudur. Baxın, görürsüz necədir? Yumşaq deyil, dadlıdır. Dadını itirməyibdi. Bu üsulla hazırlamışam. Bu üsulla hazırlayın, inanın ki, peşman olmayacaqsınız. Hazırlayan olanlara indidən uş olsun, xeyirli olsun deyirəm. Göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruzi bərəkətli etsin. Bu arada qeyd etdim ki, bütün qışlıqlarımı sərin, gün düşməyən, qaranlıq yerdə saxlayıram. Qətiyən gün düşməməli qışlıqlara. Kanalıma hələ də abunə olmamısınızsa, onda abunə oldum düyməsini basaraq kanalıma abunə olub hər gün yeni-yeni çıxan videolarımdan ixsis xəbərdar ola bilərsiniz. Şəhrlərinizi oxumaq hər zaman mənim üçün xoşdur. Hansı bağlamaları, hansı tutmaları və ya kompotları görmək istəyirsinizsə səhifəmdə onda şəhrlər bölməsinə yazın. Gələn səfər mən sizin istəyinizlə bağlamanı arayacağım. hazırlayım. Sağ olun, salamatla qalın.